Salamlar. İl başlayıb başlamaz mənə ən çox verilən sual o idi ki, 2026-cı ildə biz manatın devalvasiyasını gözləməliyik yoxsa yox? Düşündüm ki, yeni bir formatda sizə bir video hazırlayım. Studiyada olmasa da özüm bir müzakirə formada sizə məlumat verim, həm də aktuallığını itirməmiş istəyərdim məlumatları sizinlə bölüşüm. Ümumi manatın vəziyyəti barəsində devalvasiya manatın dəyərini itirmək deməkdir və hal-hazırda manatın dəyərinə 3 amil təsir edir. Bunlar bazardakı neftin qiymətidir, valyuta ehtiyatlarıdır, hansılar ki var və Azərbaycan Respublikasının dövlət büdcəsinin vəziyyəti. Gəlin başlayaq valyuta ehtiyatlarından. Son 2-3 ildə 24, 25 və başladığımız 26-cı ildə valyuta ehtiyatları get-gedə artır. Mərkəzi Bankın məlumatlarına əsasən 11 milyarddır. Elə 11 milyardda qalacaq dollar burada nəzərdə tutulur. 24-də, 25-də və 26-cı illərdə. Əlavə bilirsiniz ki, bizim strateji ehtiyatlarımızdan əsası olan neft fondudur və neft fondundakı valyuta arta-arta gedir və bu il maksimuma çatacaq. 24-cü ildə 60 milyard olub, 25-də 70 milyard və hal-hazırda gözlənilir ki, 80 milyardı keçsin. Əgər əlbəttə ki, neftin qiyməti stabil qalsa, yəni 65 dollardan yuxarı olsa. Ümumi belə deyək də, ən birinci faktorlar əlbəttə ki, neftin olan vəziyyətdir. Burada bir neçə məqam var. Neftin hasilatı və neftin qiyməti. Neftin hasilatı vacibdir, çünki bu nefti biz satırıq, həcmi bilməliyik və qiymətdəki bazar dəyəri birbaşa təsir göstərir. Hasilat baxımından vəziyyət yaxşı deyil. Son illərdə hasilat düşür və bu il də eniş gözlənilir. Bu rəqəmlərdə təxmini 3-4% civarında olur. Amma bu böyük bir fərq deyil. Amma qiymətdə isə fərq özünü göstərə bilər. Çünki neftin belə deyək, qiymətləri bu il üçün bizim büdcədə 65 dollar səviyyəsində gözlənilir. Keçən il 70 dollar idi, ondan öncəki il 75 dollar idi. Yəni burada görürsünüz ki, həm hasilat düşür, həm də neftin qiyməti düşür və bu son günə deyək ki, dünən baş vermiş hadisə ilə bağlı ABŞ və Venezuela ilə növbəti illərdə, mən deməzdim bu il, amma növbəti illərdə neftin qiyməti yenə də düşə bilər. Həmçinin burada qlobal siyasət nəzərə almaq lazımdır. Çünki sanksiyalar və s. Rusiyaya qarşı çalışılır ki, neftin qiyməti düşsün. Bu sanksiyaların bir hissəsidir. Əlavə olaraq Amerikada, xüsusən də seçkidən öncə dövlət çalışır ki, neftin qiymətini aşağı salsın və yəni benzinin qiyməti düşsün. Çünki benzinin qiyməti belə deyək, hazırki hökumətdən razılığın dərəcəsini göstəricisidir və əlbəttə seçkidən əvvəl hazırki hökumət çalışır ki, qiymətlər aşağı olsun ki, səs vermədə qalib gəlməyə şansları çox olsun. Və bu faktorlar hamısı ona göstərir ki, bu cari ildə neftin qiyməti artması gözlənilmir, amma düşməsi ola bilər. Bu məqamlar çox təsir göstərir və üçüncü faktor da var idi. Azərbaycan Respublikasının büdcəsi, büdcədə olan vəziyyət. Vəziyyət yaxşı deyil. Əlbəttə ki, siz özünüz də buna şahidsiniz və hətta mən deyərdim ki, bu il 26-cı ildə bu büdcədə boşluqları məhz əhalinin üstünə yüklənir. Bu vergilərin artması, aksiz vergilərin artması və digər bilirsiniz ki, avtomobillərə güzəştlər var idi, hibrid və elektrik onlar qaldırıldı. Gəlir vergisində artım oldu və s. Yəni bunlar hamısı mənfi, belə deyək, xalq üçün mənfidir, amma büdcəni doldurmaq üçün lazım olan tədbirlərdir. Və büdcə kəsiri mən baxıram rəqəmlərdə son 3 ildə elə 3 milyard manat civarında qalır. Yəni burada fərq yoxdur. Və belə, yəni bizim təhlilimiz onu göstərir ki, manat özü devalvasiyaya uğraya bilərmi yoxsa yox? Bəli, bilər.
uğrayacaqmı, onu heç kəs hələ ki bilmir və bir məqam da var. Bilmirəm sizin məlumatınız var yoxsa yox. Ümumiyyətlə, balansı qorumaq üçün siz bilirsiniz ki, indi bu dəqiqə $1 1,70 manatdır. Bu balansı qorumaq üçün Azərbaycan Respublikası öz valyuta ehtiyatlarını mütəmadi olaraq satışa çıxardır ki, dollara olan tələbi tam qarşılasın və belə deyək də, bir növ süni yolla bu məzənləri saxlayır. Yəni bu faktdır və səhv etmirəmsə, keçən ilin ortalarına qədər bu həraclar olurdu. Həftədə 3 dəfə deyəsən səhv etmirəmsə həraclar olurdu. Mərkəzi Bank təşkil edirdi. Bu həracların nəticələri açıq şəkildə göstərilirdi. Son vaxtlar bu dərc olunmur. Ola bilsin ki, məbləğlər çoxdur və süni panika yaratmasınlar deyə bu məlumatlar dərc olunmur, amma faktiki məlumatlar yoxdur. Və sizə bir hesablamaları bölüşmək istəyərdim ki, manatı saxlamaq üçün, yəni ki, dolların manata məzənlərini saxlamaq üçün nə qədər pullar xərclənir? 2024-cü ildə təxminən 7 milyard ABŞ dolları xərclənib bu balansı saxlamaq üçün. 25-ci ildə bu rəqəm plus-minus eyni səviyyədə təxmin olunur. Açıq məlumatlar yoxdur deyənlər. Yəqin ki, 26-da da bu civarda olar. Bu belə baxsaq böyük məbləğdir. Yəni 7 milyard dollar çox böyük məbləğdir. Və bu da dövlətə bir yükdür. Yəni bu xərclər olunur ki, balans qorunsun, tələbi qarşılasın. Çünki bilirsiniz ki, hal-hazırda import-eksport fərqi var və s. Bunun üçün dollara tələb olur. Devalvasiya olsa isə bu çoxlu problemləri həll edə bilər, dövlətin problemlərini, amma xalq üçün, belə deyək, vətəndaşlar üçün heç də arzu olunan addım deyil. Qayıdaq əsas yenə sualımıza, gözlənilmi yoxsa yox? Bunu heç kəs dəqiq deyə bilməz, çünki bu qərar anidən verilir və öncədən əlbəttə ki, məlumat verilmir, çünki burada süni ajotaj yarana bilər və s. Mən güman edirəm ki, olmaq üçün, devalvasiya olması üçün daha çox səbəb var, nəinki yoxdur. Amma yenə də bu mən üç sıraladığım faktorlardan ən böyüyü məhz neftin qiyməti böyük rol oynayacaq. Əgər neftin qiymətində kəskin ucuzlaşma olsa, çox güman ki, 26-da devalvasiya olacaq. Əgər artım olsa, şanslar artacaq ki, biz 2027-ci ilə qədər $1 1,7 manatla qarşılaya biləcəyik, belə deyək. Bu bizim təhlilimiz idi. Ümid edirəm bu informasiya maraqlı oldu. Mütləq rəylərdə bunu bildirin, öz fikirlərinizi də bölüşün. Siz nə düşünürsünüz? Bu il devalvasiya olacaqmı, yoxsa yox? Hamınıza təşəkkür edirəm və əlbəttə ki, ənənəvi olaraq uğurlu investisiyalar